Hər şeydən əvvəl can sağlığı arzu edirik. İnşallah ən qısa müddətdə ümidli bir nəticənin alınması arzusu ilə. Əlbəttə ki, anadan gəlmə ürək qüsurları dediyimiz zaman 40-a yaxın fərqli qüsurun olması və hər birinin içərisində də fərqli malformasiyaların olmasından ötürü verilən sualda konkret bir şəkildə xəstəlik haqqında və onun xüsusiyyətləri haqqında deyilmədiyinə görə bir söz deməm mümkün deyil. Arzusu olursa əgər məmnuniyyətlə xəstəxanamıza müraciət edərək, xəstəxanamızda əvvəla doğru diaqnozun bir daha təsdiqlənməsi və arxasınca son qərarı vermədə şəxsən özüm kömək eləməyə çalışacağım. Və arzum da odur ki, ümidin çox az olduğu bir nəticədən bəhs ediblər. İnşallah biz daha xoş xəbərlər verərik və çarəsi olan bir xəstəlik haqqında və gələcəkdə də bu uşağın normal bir şəkildə istədikləri kimi övladlarını böyüdə bilərlər.